Bugünlər futboldan söz düşəndə əlbəttə ilk növbədə Avropa Çempionatını qeyd eləmək lazımdır. Lakin biz sizə əvvəlcə bir futbolçunu təqdim eləmək istərdik. Doğrudur, o hələ çox balacadır. 7 yaşı təzə tamam olub. Gəncə şəhər 23 sayılı orta məktəbinin 2-ci sinif şagirdidir. Lakin yaşı az olsa da böyük futbol istedadı ilə seçilir. Və məşqlərinin dediyinə görə təkcə elə bunu qeyd eləmək olar ki, topu dayanmadan, fasiləsiz olaraq 6000 dəfədən çox çiləyə bilir. Əli Abbasov, bu ad və soy ad futbol həvəskarlarına hələ ki heç nə demir. Bəlkə də onu eşidənlərin bir qismi təəccüblənib fikrə gedəcək ki, bu adın böyük futbolla nə əlaqəsi var? Lakin balacanın topla nümayiş elətdirdiyi hərəkətləri, tətbiq etdiyi fəndləri və ümumiyyətlə oyununu görən məşqçi və mütəxəssislər belə ehtimal söyləyirlər ki, Əli Abbasov gələcəyin dahi futbolçularından biri olacaq. Hələ 3-4 yaşındaykən onun futbola marağı ətrafdakıların da diqqətini cəlb etmişdi. Əli Abbasov özündən 2-3 yaş böyüklərlə eyni səviyyədə oynayır, onları alladıb keçməyə, qol vurmağa da elə bir çətinlik çəkmir. Bu istedadı görən atası Elkin Abbasov balaca futbolçunu Gəncədəki Çinar klubuna məşqçilər İlham Səmədovla Novil İsmayılova göstərməyi qərar aldı. Topla çiləməyi 6800 dəfə çiləyir. Və biz özüm onu çox çiləyə bilər, qoymadım. Qoymadım ki, çox çiləm, biraz ziyan zad, ürəyinə zad, biraz qorxdum. Yəni, bu çiləyə bilər 2 saat, 3 saat, topla dayanmadan çiləyə bilər, qeyri hareket. Biz özümüz gördük ki, burada bu maykanı çıxarda bilir. Yəni, oyunu da ki, gözəldir. Yəni, gözəl oyunu var. Yəni, top saxlamağı, qaçmağı, yəni, allatmağı da gözəldir. Balaca futbolçunun istedadı və ilk növbədə topla məharətlə davranması, ona gözəl duyması elə ilk baxışdan özünü büruzə verir. Topun seyri balaca əlini elə bürüyüb ki, hətta müsahibə verərkən də onu yerə qoymağı lazım bilməyib. Birinci özüm maraq yaratdım özümə, çiləyirdim topu, sonra birdən-birə həvəs gəldim ha. Meydanda harada oynamağı daha çox xoşlayırsan? Sən ümumiyyət... Orada da, ortada. Çünki orada da həm qol vururam, həm də dalda topları qoymuram qapından keçsin. Artıq Əli Abbasovla Respublikamızın peşəkar futbol klublarının, habelə Türkiyənin Qalatasaray komandasının hazırlıq qrupunun seleksionerləri maraqlanırlar. Balaca futbolçu özü isə böyük arzuların yol yoldaşıdır. Real, Chelsea, Bavaria, Borussia Dortmund, Barcelona, Milan kimi komandaların heyətində oynamağı indidən xəyalından keçirir. Kim bilir, bəlkə də vaxt gələcək Azərbaycan milli komandasının heyətində Avropa Çempionatının final mərhələlərində gözəl oyunu vurduğu qollarla tamaşaçılara zövq verəcək. Bu arzulara yalnız əlavə edə bilərik. Niyyətin hara, mənzilin də ora.